Özü təqdim edeyim. Əliyev bəy ağa Heydəroğlu. Siz bu gün prezident aparatının qarşısına nəyə görə gəlmisiniz? Mən ucu buraya neçə dəfələrləndir gəlirəm. Gəlirəm ki, mənim ailə vəziyyətimi yoxlasınlar. Mənim sonra dolanışığıma baxıb mənə yardım olunsun. Ərzə də yazıb vermişəm bura. Göndəriblər mənə razinə, razinə gedmişəm. Oradan da ki, bahanə əlib göndərirlər mənə sabunçiyə. Gedmişəm ora, oradan da mənə göndərirlər başqa yerə. Qalmışam belənçiyinə. Özümdür ki, düzdür, indi cəzasını çəkmişəm. 20 ildən çox mənim sürokum olub, tutaqçılığım olub. Ümumi olaraq, yoxsa bir dəfəli? Yox, belə 8 il bir, 1 il bir, 1 il bir, 10 il bir, 1 il bir, o belənçiyinə. Mən neynəməliyəm, mən axır ki, yaşamalıyam mən. Evlərim damı. Tutaqçılıqda olanda qalıb boş-boşuna, başlayıb xərab olub, bütün evlər, yatlar damır. Özdür ki, qız uşaqlardır, onlar da oxuyurlar, onları da təmin eləmək lazımdır. İşləmirsiniz hesabda? İşləmək fəaləlik düşəndə gedib bir gün, iki gün işləyirəm fəaləlik. Bələnçini axtarıram, bir iş tapa bilmirəm. İndi, bax, prezident aparatında neçə aydır gəlib gedirsiniz? Mən o zeynə 2 ay, 3 aydır gəlirəm, gedirəm, gəlirəm, gedirəm. Ərzə də yazıb vermişəm, soruşmuşam ola ərzə, nədir, göndəriblər mənə razinə. Sabunçu məhkəməsi, gedmişəm ora icra hakimiyyətinə də, sabunçuya da, o yana da. Daha mən yorulmuşam ki, ora bura, hərəsi başı sosial yardıma da gedmişəm. Başlarından eləyirlər mən. Sosial da vermirlər? Yox, heç nə vermirlər. Nə yardım alıram, nə bir şey alıram, heç nə. Gənə oğlan uşaqları olsaydı, hə, işlə yağın neysə düzəldərdik, işləyərdik, dolanardik. Bunlar da ki, qız uşaqlardır, mən neynəməliyəm? Nesindən uşaqlıdır? Yoldaşım, iki dənə də qız uşaqı. Orta məktəbdə oxuyurlar, yoxsa? Məktəbi qutarıblar, texnikum, institutdur, texnikumdur, oxuyurlar orada. Onları təmin edə bilmirsən? Haa, onların avtobus pulusu var, geyimi var. Mən neynə fəaləliklə, bir gün, iki gün gedib fəaləlik gəlirəm, onun anda qutardı. Bunun işıq pulusu var, qaz pulusu var, mən ne bilim, nə pulusu var. Yaşınız neçədir? 56 yaşım var. Pensiya da almırsınız? Pensiya da almıram, heç nə almıram. Heç bu vaxta qədər uşaq pulu da alınmayıb, heç nə alınmayıb, dedi, bu bələnçiyinə.